Şəhidlik elə bir yüksək zirvədir ki, bu zirvənin sahiblərindən bəhs edərkən bütün gücünü, qüvvəni toplamalısan ki, tarixi yazan, özü tarixə dönən mərd oğullarımızın son və şərəf dolu yoluna layiqincə işıq salasan. Şəhid İskəndərov Niyazi Şahvələdoğlu 13 oktyabr 1982-ci ildə Qərbi Azərbaycanda dünyaya gəlib. Hələ 6 yaşı olarkən mənfur ermənilər tərəfindən öz doğma elindən, yurdundan çıxarılaraq məcburi köçkün həyatı yaşamağa məhkum olmuşdur. Daha sonra onlar ailəsi ilə birgə Azərbaycanın Şəmki rayonunda məskunlaşır. 1990-cı ildə isə Mingəçevir şəhər Energetiklər qəsəbəsində yaşayır. Buradakı 8 nömrəli tam orta məktəbin birinci sinifinə daxil olub. Daha sonra təhsilini şəhərin müxtəlif məktəblərində, eləcə də 16 nömrəli orta məktəbdə davam etdirmişdir. Ailədə 4 övlad idilər, 2 bacı, 2 qardaş. Özündən sonra da 2 igid, mərd oğul balası qaldı Niyazi İskəndərovun. O, 2000-ci ildə Mingəçevir hərbi komissarlığından hərbi xidmətə çağırılmış. 2014-cü ildə isə en saylı hərbi hissədə mahi kimi fəaliyyətə başlamışdır. Niyazi hər an düşməni olan nifrətini dilə gətirər, onlara qarşı qəzəbinin sonsuz olduğunu hiss etdirərdi. Nə zaman düşmənin həmləsinin qarşısını almaq lazım gəlsə, ön sırada özü olardı. Belə ki, 2016-cı il aprel döyüşlərinin fəal iştirakçısı və qazisi olmuşdu. Biz 1988-ci ildə Qərbi Azərbaycandan qaçqın düşüb, Azərbaycana gəlmişik. Artıq 30 ildir ki, burada yaşayırıq. Oğlum çox mehriban, zəhmətkeş, valideyni sevən, bacı qardaşına hörmət eləyən belə bir oğluydu. Orta məktəbi qutarandan sonra hərbi xidmətə getdi. Hərbi xidməti qutarandan sonra az yol maaş zavodu var idi, orada işə girdi. İşlədikdən sonra dedi ki, mən də bir vətən borcunu yerinə yetirmək istəyirəm. Dayısı 1993-də Füzulidə Qızılqaya döyüşündə şəhid olmuşdur. Dedi, mən dayımın həyfini mütləq almalıyam. 2014-də müddətdən arxa hərbi xidmət tərk etdi. 2015-də yaralandı, hospitalda yatdı, sağaldıqdan sonra yenə getdi. Aprel döyüşlərində yenə yaralandı. Müalicə olduqdan sonra dedi, mən mütləq vətən borcunu yerinə yetirməliyəm. Məktəbə getdi, məktəbi qutardı, 9-cu sinifə kimi oxudu, onda peşə məktəbinə göndərdilər. Peşə məktəbində sifarişki sənətini oxudu. Ondan sonra getdi əsgərliyə. İl yarım əsgərlikdə oldu, kəşfiyyatçı oldu. Birdən könlümə düşdü, deyirəm, oğul, hamı obskaya gəlir, sən niyə gəlmirsən? Dedi, ana, mən gəlmək istəmirəm. Dedim, niyə gəlmirsən? Dedi, nə bilim, nəsə gəlmək istəmirəm, örgəşmişəm. Gələ bilirsinizsə, siz gəlin. Biz getdik, sağ olsun sizlə belə komandiri icazə verdi. Ona bir gün axşama kimi onu bizim yanımıza göndərdi. Oturduq, gəzdik, yedilər, içdilər. Yenə axşam çastına təhvil verib, qayıdıb çıxıb gəldik. Əsgərliyini qutardı, gəldi. Valla dəqiq deyə bilmirəm tarixini. Haradasa 2000-ci il idi, 2002-ci il idi. Nə idi, bax belə. Dedi, ana, işləmək istəyirəm. Dedim, oğul, il yarım əsgərlikdə olmasan, əziyyət çəkmisən, kəşfiyyat. Elə vaxt olurdu, bir ayla mən onunla danışa bilmirdim. Rəyim partlayırdı. Gedirdim bir təhər danışırım, amma yaxşıyam, narahat olma. Dedim, oğul, əziyyət çəkmisən, çətin əsgərlik çəkmisən, dincəl, hələ mən səni qoymayacağım işləyəsən. Dedi, yox, ana, işləmək istəyirəm. Elə oldu, bir çay qoymadım işləməyə. Sonra bu Dormaş zavodu var, oraya işə düzəldi, elə atası da orada işlədi, özü də orada işlədi, yaxşı işlədilər. O həmişə çalışırdı ki, hərbidə işləsin, hərbidə qulluq eləsin. Biz deyəndə ki, da qardaş, sən da özündən həmişə müğayət ol, özünü gözlə. O həmişə deyirdi ki, bizə deyirdi ki, vətən sağ olsun, tək vətən sağ olsun. İnşallah hər şey yaxşı olar. Mən öz qardaşımla fəxr eləyirəm ki, mənim qardaşım özünə, necə deyim, şəhidlik zirvəsinə ucaldı. Çox
vətənpərvər qardaş idi, igid qardaş idi, qorxmaz qardaş idi. Çox yaxın dost olmuşuq. Çox ürəkli, çox mehriban bir oğlan idi. Allah rəhmət eləsin. Böyüdüb başa çatdı, məktəb illərini qutardıq. Peşə məktəbinə daxil oldu, o da oldu, mən də oldum. Oranı qutardıq, sonra hərəmiz bir sahədə işlədik. 2014-cü ildən o hərbi xidmətə getdi, yazıldı könüllü olaraq. Getdi orada, yəni, vətənə qulluq üçün yazıldı ora. Dedim, oğul başına dönüm. 93-cü ildə dedim, daim şəhid vermişəm. Heç nə yerini bilirəm, nə yurdunu bilirəm. Başına dönüm, mən yaman qorxuram bu hərbidən. Dedi, ana, narahat olma. Gedib daimin qisasını alacağım. Dedim, başına dönüm, ay oğul. Ay oğul, nə oladı? Aman günüdür, özünüzü qoruyun. Amma narahat olma, yaxşı olacaq. Haciyev Əzim Şura oğlu, 1993-cü ildə Füzulinin Kürt Mahmudlu kəndində itkin düşdü. 3 ay axtardıq. Heç bir nəyini tapa bilmədik. Hələ də gözüm yoldadır. Ki, bəlkə qardaşımdan bir xəbər olar. 7 ildə elə oğlum işlədi. Hərbidə. Bir dəfə yaralandı. Snayperlə atmışdılar birinci dəfə. 2015-ci illərdə snayper yara saldı, düşmən tərəfindən vuruldu, ağır yaralandı və ən birinci yanı mən bildim onu. Şirkətdə işləyirdim, mən Tərtər rayonunda dəmirçilər kəndində ərzaq paylayırdıq, hər dəfə sorun çurdum, o ərazidə qulluq edirdi. Mağazindən hər dəfə sorun çurdum, deyirdilər, yaxşıdır, özüm görə bilmirdim. Birində dedilər ki, yaralanıb. Dərhal mən əlaqə tapdım, zəng elədim. Ağdamı qospital aparmışlar. Gəldik, atasını da götürdük, getdik arxasında. Niyazi ailəli idi, onun iki evladı var idi. Evladları həmişə atalarının hərbidə işləməklə fəxr eləyirdi ki, bizim atamız hərbidə işləyir, çox vətənpərvərdir, qorxmaz atamız var. Oğlu həmişə deyirdi ki, mən atamdan fəxr eləyirəm. Atası şəhidli zirvəsinə ucalanda da dedi ki, mənə atam deyirdi ki, mən deyir atama deyəndə ki, ata özündə müğayyət ol, özünü qoru. O həmişə mənə qayıdıb deyirdi ki, oğlum narahat olma. Da, ola bilər ki, da şəhidli zirvəsinə ucalaram, sən də fikirləşmə, narahat olma. Daha doğrusu, sən atanla fəxr eləməlisən ki, sənin atan vətən uğrunda şəhid olur. Həmişə oğluna o məsləhətlər eləyirdi. 3 ay yatdı qospitalda, Bakıda. Ondan sonra gəldi, da getdi işinə, işlədi, yaxşı işləyirdi. Elə həvəsli idi, valla, balam, Quran haqqı, elə həvəsli idi. Elə bir paltar da yaraşırdı. Paltarı özünə yaraşırdı, özü də paltarına yaraşırdı. Deyirdim, ağrını alım, ay balam. Bircə özümü qoru. Da özüm könüllü getdim, neynədin, özüm qoru. Amma narahat olma, vətən sağ olsun, vətən sağ olsun. Hə, heç nə, elə yaralandı, sağaldı, getdi. 2016-cı ildə, aprel döyüşlərində, səhər tezdənlən idi, atası gəldi ki, bəs şeydə, Lələtəpədə, möhkəm döyüş olubdu, kəndin adı nə kəndi idi, orada işləyirdi. Tərtərin nə kəndi idi, Talış, orada işləyirdi. Atası gəldi ki, bəs Talış kəndində möhkəm döyüş olubdu. Hələ təzə qayıdıb, demirəm, yaralanıb gedib. Bəlkə bir aydır nədir, bu yaralanıb gedəndən sonra bu aprel döyüşləri başladı. Tez maşın tutdu atası, getdi Naftalana. Çin, gedək görək xəbər varmı, yəni ağır yaralıdır da, deyirik bəlkə arxa cəbhədə olar. Arxa cəbhədə olmuyor, özücə başlayan kimi müharibə gedib qabağa yaralanıb. Aradan bir gün keçdi, elə bil ki, ayın ikisi başlamamışdım aprel döyüşləri, ayın üçü zəng elədim. Elə bil, ikisi günü zəng çatmalı, üçü zəng elədim, hamama.
Dedim, oğul, haradasan başına dönüm. Narahat olmam ama iş yerindeyim. Heç demə, hospitaldaymış Bakıda. Allah'ın da olsun. Demir bizə, heç birimiz bilmirik. Orada genəndə atası naftalanda deyiblər ki, dayı, narahat olma, arxa cəhbədədir. Səhərdən geliyəndə deyirdim, ama iş yerindeyim. Gördüm, səs gəlir yanımda. Soruşdum, bala, nə səsdir o? Dedi, uşaqların səsidir. İş yerindeyim. İnandıq. İnandıq, daha heç nə demədik. Aradan bir həftə zat belə keçdi. Bir də bizə xəbər gəldi ki, bəs onda oğlum, o da demir, ha, qardaşı da Bakıdadır, o da bilir. O bizə demir ki, yaralı da qospitaldadır. Təzdən deyir, bəs mama, bu yaralanıb yenə buradadır, Bakıdadır. Getdi heç nə. Elə bil ki, sağ əli işləmirdi daha elə. Onun sağ əlində, gözün içində, dodaqlarında çoxlu qəlpələri var idi. Qolundan, bax, buradan bircə dənə belə qəlpə çıxartmışdılar. Qalanı hamısı bədənində idi. Əli heç işləmirdi. Pensiyaya çıxartmaq istədilər, çıxmadı. Dedi, yox, işləyirəm. Yenə işlədi. Qəlbindəki vətən sevgisi ona canını belə fəda etməyə sövq edir. Belə ki, düz 4 dəfə yaralanan Niyazi yarasını sarıyaraq yenidən döyüşə atılır. Başladığımız azadlıq mübarizəsinin canı bahasına olsa belə yarım qoymaq istəmir. Qələbədə öz imzasını atmağının böyük şərəfindən gürur duyur. Oktyabrın 4-ü 2020-ci ildə Suqovşan uğrunda gedən döyüşdə qəhrəmancasına oca zirvəyə qovuşur. Bu, adi ölüm deyildi, bu, şəhadət zirvəsinə qovuşmaq idi. Sentyabrın 27-si müharibə başlayanda 28-i, 29-30-u yaralanıbmış deyəsənmi. Şəmkirdə olub 3 gün. 3 gün Şəmkirdə qospitalda yatıb. 3 gündən sonra göndəriblər Mingəçevirə. Mingəçevirdə bizə gecə qaldı. Getdik hamımız. Oğul, yaran haranlandı. Dedim, ama narahat olma, belim əzilib. Dedim, anan ölsün, olmuyor, belin qırılıb bir tərpən. Onda görüş vermirdilər axı. Biz aşağıdan durduq, o da aynadan danışdıq. Dedim, tərpən daha, gəz görüm, gəzə bilirsən mi? Gəzdi, dedim, ah, mama, gəzirəm, narahat olma, belim qırılmıyor. Dedim, ağırın alım, ay, bala, başına dönüm, nə olar, özümü qoru. Özüm, mama, narahat olmaya gedəcəm. Eləcə dedi, gedəcəm, and olsun Allah. Dedim, oğul, demirəm ki, getmə, get. Yenə ehtiyatlı ol, bax görsən, hər dəfə yaralanırsan. Da sənin bədənində salamat yer qalmadı axı. Amma narahat olma, yaxşı olacaq, vətən sağ olsun. Yenə dedi bu sözü. Hə, heç nə, bütün günü axşama kimi orada olmuşuq, uşaqları da yanımızda olub. Avtobuslar gəlib, bunları yıxışırıb aparanda. Şəmkirin həkimi elə bir Mingəçevirə göndərəndə ona 10 günlük napravleniya verib ki, sən müalicə olunmalısan. Deyib, yox, yox, nə 10 gün, nə 10 gün. Deməli, gecə qalıb, səhər bizdən xəlvət. Bizi buraxmadılar, avtobuslara yaxın uşaqlar da yanımdaydı. Elə orada skamikada oturduq. Polis gəldi, xala dur, dedim, başına dönüm, mənim balam da buradadır, dayanın görüm. Birdən o da gedər, dedi, xala, ha vaxt gəlib? Dedim, dünən gəlib. Dedi, yox, dünən gələnlər aparmayacaqlar. Heç demə, aparmasalar da özü gedirmiş. Dostu var, Salih dedi ki, orada ol vaxıra kimi. Axşam biz evimizə gələndə, laf axşam gəldik. Salih bizi həyətdə görəndə deyir, xala, bəs Niyazi yenə getdi. Heç nə. Getdi, ay bala, uğruna xeyir, Allah qorusun. Elə bil, ayın neçəsi olardı, o yadımda qalmıb. Bir o yadımda qalıb ki, ayın 3-ü, oktyabrın 3-ü. Oktyabrın 3-ü gecə bizə zəng elədi. Dedim, mama, sevincək, tap görüm hardayam. Gecə saat 12 idi. Dedim, ağırın alın, bala, başına dönüm, mən nə bilim, mən soruşmağa qorxuram, özün yerindir, görüm hardasan. Dedim, mama, bayrağımızı sancdıq. Dedim, oğul, bayraq sancan qollarınıza, qurban olun. Niyazi tərtər zonasında qulluq eləyirdi. Yəni, müharibə başlayan andan o zonadan, yəni vuruşa-vuruşa gedib çıxmışdı Suqovşana. Suqovşana qədər gedib çıxmışdılar. Orada yəni bayrağı sancıblar. Və orada meşə döyüşlərində
düşman tarafından vurulup şehit olmuştur. Allah bütün şehitlere rahmet eylesin. Şehitlerin valideynlerine baş sağlığı veririm. Niyazi ölmüyüb, Niyazi sağdır. Niyazi benim kalbimde her zaman yaşayacaktır. Allah onun balalarını da layıkınca büyütsün. İki tane gül balası var. İki tane oğlu var. Onların da sesini işte, hansısa bir ali mektəblərin birinden. Onların da yaxşı bir sesini, sədasını işte, inşallah. 2020-ci ildə sentyabrın 27-sində vətən müharibəsi başladı. O da hərbidə müddətdən artıq hərbi kimi çavuş idi, özü manqa komandiri idi. Su qovşan uğrunda gedən döyüşlərdə şəhid oldu. Xidməti dövründə iki medalı var idi, vətən uğrunda bir də ordumuzun yaranmasının 100 illiyi münasibətilə. Şəhid olduqdan sonra dövlətimiz tərəfindən iki medalla təltif olundu, vətən uğrunda və də su qovşan uğrunda medallarla təltif olundu. Allah bütün şəhid valideynlərinə səbir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qalan əskərlərimizə, dövlətimizə Allah can sağlığı versin. Həmişə dövlətimizin qürurunu görək, həmişə yüksəlişini görək. Bizə elə məlumat gəldi ki, güya ayın 4-ü öndə gedən əskərlərə yemək aparılmışlar maşında. Maşında qaydan başı atıflar. Elə deyiblər, dayında bilmirəm, düz deyiblər, nə deyiblər. Bir elə bildik, nətər şəhid olmağını da gec bildik, bir həftədən sonra bildik. O ki, bir gün komendant saat elədiləri, ateşkəs dayandı. Elə onda çıxartandan sonra bütün burada hamı bilir, qonşular zat bilir, bizə deməyiblər. Biz bilməmişik. Getmişik Oğuz'a, şəhid yasına, həmin günü, ayın oktyabrın 7-si günü. Getmişik ora, kızımın, baldızının oğlunu, onu ilə Murovdan tapıb gətirmişdilər. Hə, onda da bilmədik. Ayın 7-si, 8-i, 9-u biz qayıtdıq, gəldik bura. Mingəçevirə gəldik. Onu gecə bizə xəbər gəldi. Gecə xəbər Jekdən gəldilər ki, dayı sizi vankomata çağırırlar. Eşinə getdi. Deyib yaralı. Dedim zamin, zamin dağlı. Dedim zamin, balana qurban olum. De görünməyən balama nə olub. Yazıq qayıtdı, dedi ki, xala, balam ölsün, yaralanıb, heç şəhid olmuyor, heç nə olmuyor. Onu görəndə tanıram mən ki, o uşağına elə dedi. Nəsə belə, 11-i günü gətdilər balamı, bizə qonaq gətdilər. 11 günü saat 2-dən sonra dəfn oldu. Bütün şəhidan olan Allah səbir versin. Bütün şəhidlərimizə Allah rəhmət etsin. Rəhmət sözünü demirəm oğlum, vallah cavandılar. Allah o dünyalarını versin. Allah bütün şəhid analarına səbir versin. Yaralı qazilərimizə kömək dursun, əskərlərimizi qorusun, ya Rəbbim. Büyündən belə müharibə görməsin bütün balalarımız, körpələrimiz. Hamının balası sağ-salamat valideynin üstünə gəlsin.